Şəkiyə ayaq basar basmaz ancaq xalq artisti Könül Xasiyeva barəsində düşünürdüm. Onun şəkidə olduğunu bilirdim. Anasını torpağa tapdırandan bəri doğma ata evində idi. Axşam az xəbər verir ki, bu sözləri aparıcı Hacı Nuran Hüseynov sosial şəbəkədə yazıb. O bir müddət əvvəl anasını itirən xalq artisti Könül Xasiyevanı ziyarət edib. Hacı Nuran birlikdə fotolarını yayımlayaraq bunları yazıb. Bu koronavirus onu geri dönməyə qoymayıb. Darıxdığını, dostlarını özlədiyini bilirdim. Məni görən an yaşardığı gözlərini, titrəyən dodaqlarını, ürək parçalayan sözlərini təsəvvür etməyiniz çətin deyil. Xeyli söhbətləşdik anasından gəncliyindən danışdı. Məni ən çox duyğu olanddıran onun son kəlməsi oldu. Sən gəldin, elə bildim, dünyam çiçək açdı. O an bir şeyi anladım. Nə qədər ki imkan var bizə ehtiyacı olanları sevindirək